Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistan Başnazirinin Su-30'la bağlı təyyarələri siz alardınız, raketlər bizə qalardı, bəyanatı uşaqlıqdır. Publikas Axaraza istinadla xəbər verir ki, bunu Ermənistan Başqərargahının sabiq rəisi Moisis Akopyan deyib. Bu deməkdir ki, ailənin hansısa üzvü uşağı üçün velosiped, digəri isə detallarını almalıdır, deyə o bildirib. Akopyana görə Su-30 təyyarələri 3 funksiyasını icra etməli idi. Lakin Ermənistanda olan Su-30'larda bu funksiya çatışmayıb. O məhz bunun üçün Su-30'ların havaya qalxmadığını bildirib. Ermənistan Müdafiə Naziri Vaqarşak Arutunyan ilə Rusiya Müdafiə Naziri Sergey Şoyq arasında telefon danışığı baş tutub. Publikaz Axaraza istinadla xəbər verir ki, bu məlumatı Ermənistan Müdafiə Nazirliyi yayıb. Tərəflər arasında əsas müzakirə mövzusu Ermənistan ordusunda reformlar, Ermənistan-Rusiya hərbi əməkdaşlığı məsələləri olub. Nazirlər həmçinin Sünikdə görülən təhlükəsizlik məsələlərinə də toxunublar. Düşünmürəm ki, kiçik bir əraziyə görə Rusiya, Türkiyə və Azərbaycanla əlaqələrini korlasın. Bizi də Ukrayna, Gürcüstan və Moldova kimi özünə düşmən etsin. Aspolitiko info xəbər verir ki, bu fikirləri Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qudrət Həsənquliyev Moderat Raza müsahibəsində bildirib. Partiya sədri gündəmin digər əhəmiyyətli mövzularına da toxunub. Həsənquliyevin müsahibəsini təqdim edirik. Qudrət bəy, bəzi iqtisadçı blogerlər Türkiyə lirəsinin 17% ucuzlaşmasından sonra hökuməti devalvasiyaya getməyə çağırırlar və bəyan edirlər ki, bu addım ixracı stimullaşdıra bilər. Sizin bu məsələyə münasibətinizi bilmək istərdik. Hər hansı məsələyə münasibət bildirərkən ölkənin sosial-iqtisadi vəziyyəti mütləq nəzərə alınmalıdır. Bizim qeyri-neft sektorunda ixrac məhsullarımızın, xüsusilə sənaye məhsullarının sayı və həcmi çox məhduddur. İxracatımız əsasən kənd təsərrüfatı məhsulları ibarətdir. Bu, ümumi ixracın təqribən 10%-ini təşkil edir. Ona görə də devalvasiyaya getməklə ixracın stimullaşdırılması barədə fikirlərin ciddi əsası yoxdur. Amma devalvasiyaya gedilsə, əvvəlki təcrübədən çıxış edərək deyə bilərək ki, bu, həm vətəndaşlarımızın sosial vəziyyətini xeyli pisləşdirəcək, həm də iqtisadi islahatların həyata keçirilməsini əhəmiyyətli dərəcədə dəyişdirəcək. Bu baxımdan nə qədər manatın kursunu sabit saxlamaq mümkündürsə, bunu etməli iqtisadi islahatları sürətləndirməliyik. Xammal ixrac etməkdənsə, böyük perspektivləri olan kimya sənayesi və yüngül sənayeni inkişaf etdirməli, süründürülməçiliyə son qoyub Ümumdünya Ticarəti Təşkilatına üzv olmalıyıq. Sizcə, Milli Şuranın Rusiya və Ermənistan-Türkiyə-Rusiya münasibətlərinə gərginləşəcəyi halda torpaqlarımızın yenidən işğal edə biləcəyi barədə həyəcan dolu çıxışların əsası varmı? Mən onları elə-belə fit müxalifəti adlandırmamışam. Onlar tapışırıq alıblar ki, nəyin bahasına olursa olsun, Rusiya-Azərbaycan-Türkiyə-Rusiya münasibətlərini gərginləşdirmək və korlamaq lazımdır. Əvvəla onu deyim ki, Erdoğanla Putin onların qərbdə sevilmədiyini çox yaxşı başa düşürlər. Onu da bilirlər ki, ölkələrinin mənafeləri tələb edir ki, təhlükəsizlik sahəsi və iqtisadi sahədə əməkdaşlıq etsinlər. Belə olan halda kiməsə xoş gəlmək üçün niyə bir-birlərinin münasibətləri pozmalıdırlar? Azərbaycan Rusiya ilə müharibəyə hazırlaşmamalı, əksinə onunla dostluq və əməkdaşlıq münasibətlərini gücləndirməlidir. Fit müxalifətinin bir məqsədi də cəmiyyətin daim gərginliyi altında saxlamaq cəhdidir. Düşünürlər ki, belə olan halda kütləvi psixoz vəziyyət yaradıb, sonda hətta əhəmiyyətsiz bir məsələyə görə insanlara küçələyə töküb hansısa siyasi məqsədlərinə çata bilərlər. Ona görə ictimaiyyətin nəbzini yoxlamaq üçün bəzən özləri, bəzən ətrafdakıları adamlar vasitəsilə mitinqlər çağırırlar. Amma bəlli olur ki, nəinki xalq, hətta həmin adamlar ailə üzvləri belə onların çağırışlarına əhəmiyyət vermir. Hazırda həm beynəlxalq birlik tərəfindən tanınmış ərazilərimizdə suverenliyimizin tam bərpa olunması istiqamətində həm də dövlət quruculuq və iqtisadi sahədə görəcəyimiz çoxlu işlər var. Hesab edirəm ki, hər bir vətəndaşımız kimi iqtidar da bunu görür və bunun fərqindədir. Problemlərin olması o demək deyil ki, xalqımız nifrət və qisas hissi ilə qovrulan xarici dairələrin əlində vasitəyə çevrilmiş adamların çağırışlarına cavab verəcək. Qudrət bəy, Rusiyanın Dağlıq Qarabağı öz nəzarətinə keçirməsi erməni sakinləri rus pasportlarının paylanması barədə deyilənlərin əsası varmı? Bölgədə atəşkəsə nəzarəti Rusiya həyata keçirir. Rusiya 5 il müddətində özünün sülhməramlı missiyasını həyata keçirməli, Azərbaycan və erməni xalqlarının barışmasına, Azərbaycanın öz ərazisində suverenliyinin bərpa olunmasına və regional əməkdaşlığa töhfə verməlidir. Bunlar baş verməyəcəksə Rusiyaya inam itəcək. Ona görə düşünürəm ki, kiçik bir əraziyə görə Rusiya, Türkiyə və Azərbaycanla əlaqələrini korlasın. Bizi də Ukrayna, Gürcüstan və Moldova kimi özünə düşmən etsin. Erməni sakinləri rus pasportlarının verilməsi barədə heç bir
ciddi informasiya yoxdur. Əksinə, biz görürük ki, Rusiya 10 noyabr bəyannaması ilə onun səlahiyyətlərinə aid olmasa da, Ermənistanla sərhədlərin demarkasiyası istiqamətində hər iki tərəfə son dərəcə zəruri olan köməyi edir. Son olaraq, Amerika Birləşmiş Ştatları və Rusiya qarşı durması barədə nə deyə bilərsiniz? Hər iki ölkə böyük nüvə potensialına malikdir və hər ikisinin Azərbaycanla çox yaxşı əlaqələri var. Nüvə silahı isə müharibələri əngəlləyən böyük çəkindirici gücə malikdir. Bu iki dövlət beynəlxalq sülh və təhlükəsizlik üçün əməkdaşlıq etməlidir. Bir müddətdən sonra onlar öz aralarında dil tapıb gərginliyin aradan qaldırılmasına çalışacaqlar. Əvvəllər olduğu kimi, indi də bu istiqamətdə danışıqlar üçün Bakı gözəl məkan ola bilər. Sabiq briqada komandiri ehtiyatda olan general-leytenant Rövşən Əkbərovun həbsi bir o qədər də gözlənilən olmadı. Vətən müharibəsi başlamamışdan əvvəl ordudan uzaqlaşdırılan uzun müddətdən bəri şübhəli sükuta dalan milli qəhrəmanın başının üstündə qara buludların dolaşdığı çoxlarına bəlli idi. Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi Nəcməddin Sadıqovun vəzifədən azad edilməsindən sonra bu buludların sıxlaşacağına heç şübhə də qalmadı. Yeni Sabah xatırladır ki, general-leytenant Rövşən Əkbərov bu il mart ayının 15-də həbs olunub. Ona qarşı qəsdən adam öldürmə ittihamı ilə cinayət işi açılıb. Sabiq komandir 2000-ci ildə Ukraynanın paytaxtı Kiyev şəhərində Azərbaycan vətəndaşı Elçin Əliyevi öldürməkdə təqsirli bilinir. Hüquqşünasların tabirincə desək, Rövşən Əkbərovun bu cinayəti törətməsinə dair əsaslı şübhələr var. Yəqin ki, mərhum Elçin Əliyevin adı oxuculara tanışdı. Buna səbəb onun anası Səmayə Əliyevanın uzun illərdən bəri oğlunun qatilinin cəzalandırılması tələbi ilə çıxış etməsidir. Ötən 20 ildə Səmayə Əliyevanın döymədiyi qapı qalmayıb. O təkcə kütləvi informasiya vasitələrinin redaksiyalarını deyil, həm də ölkənin hüquq mühafizə orqanlarına rəhbərlik edən şəxslərin qəbulunda olub. Rövşən Əkbərov həbs ediləndən sonra o belə bir açıqlama vermişdi. Axırıncı dəfə Zakir Qaralovun qəbulunda olanda məni söyüb kabinetindən qovdu. Ortaya suallar çıxır. Rövşən Əkbərov 20 il istintaqdan necə yayınıb? Onu hansı güclü əl qoruyub? Qeyd edək ki, bununla bağlı mətbuatda çoxsaylı mülahizələr mövcuddur. Əsas versiya Rövşən Əkbərovun Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi Nəcməddin Sadıqov tərəfindən himayə olunması ilə bağlıdır. Təkcə cəmiyyət deyil, həm də hərbi ekspertlər hesab edirlər ki, sabiq briqada komandiri Azərbaycan ordusunun ən qaranlıq personası sayılan Nəcməddin Sadıqovun çətiri altında olduğu üçün onun cinayətləri uzun illər gün işığına çıxarmaq mümkün olmayıb. Rövşən Əkbərovla bağlı məsələ aydındır. Çox güman ki, o hələ ilkin istintaq dövründə başqa hansı cinayətlərdə iştirak etdiyini açıqlayacaq. Cəmiyyətə onun kimlərlə əlbir olması çox maraqlıdır. Ümid edək ki, Əkbərovun həbsi ordudakı xainlərlə bağlı müəmmalara da aydınlıq gətirəcək. Azərbaycan torpaqlarının uzun illər ərzində işğal altında qalmasında kimlərin günahkar olduğunu xalq bilməlidir. Hər birimizin buna haqqı var. Diqqət çəkən ən önəmli məqam isə Rövşən Əkbərovun dərddən məhbusda təsbih çəkdiyi bir vaxtda Nəcməddin Sadıqovun Dubayda kef çəkməsidir. Çox adam bunu sabiq rəisin əzələ nümayişi kimi qiymətləndirir. Amma əminəm ki, hüquq mühafizə orqanları onun çoxillik fəaliyyətini qiymətləndirəndə kef deyil, sürok çəkəcək. Vitali Balasanyan deyir ki, Ermənistandan Qarabağa çağırışçı gəlmir, lakin Ermənistan vətəndaşları Qarabağda könüllü kimi xidmət edə bilərlər. Bu açıqlama Azərbaycanda 4 istiqamətdə hərəkət etməyə imkan verir. Könüllülər həm Azərbaycan, həm də xarici ölkələrin qanunvericiliyində qanunsuz silahlı qruplaşmanın iştirakçısı sayılır. Fransanın Qarabağ müharibəsində iştirak edən erməni vətəndaşları ilə bağlı istintaqa başlaması bunun nümunəsidir. Qarabağa könüllü kimi gələn Ermənistan vətəndaşlarının terrorçu olduğunu beynəlxalq müstəvidə əsaslandırmaq üçün argumentimiz güclənir. Növbəti antiterror əməliyyatın zəruriyyəti hüquqi əsas qazanır. Bu açıqlamanı əsas götürərək Laçın dəhlizini nəzarəti gücləndirə bilərik. Türkiyə-Rusiya atəşkəsə birgə nəzarət mərkəzində türkiyəli hərbçilərin mövcud imkanlarını genişləndirməyi tələb edə bilərik. Silahlı qüvvələrimizin baş qərargahının sabiq rəisi general-polkovnik Nəcməddin Sadıqovun Dubayda istirahət etdiyi ilə bağlı yayılan görüntülərdə qeyri-adi heç nə yoxdur. Bu sözləri axaraza ehtiyatda olan polkovnik Şair Ramadanov general-polkovnik Nəcməddin Sadıqovun Dubayda istirahət etməsi ilə bağlı yayılan görüntülər haqda danışarkən deyib. General-polkovnik rütbəsi daşıyan və uzun illər baş qərargah rəhbərlik edən şəxsin hərbi sirləri özündə daşıdığını təsdiqləyən polkovnik bu statüsdə olan insanların ölkədən çıxışının nəzarətdən kənar olmadığını qeyd edib. Nəcməddin Sadıqov bu gün Dubaydadırsa, demək ona ölkədən çıxmaq üçün icazə verilib. Buna görə də mən burada qeyri-adi nəsə bir şey görmürəm.